alimentlə bağlı bunu deyə bilərəm ki, aliment dövlət tərəfindən təyin olunmuş minimum yaşayış həddində olan məbləğdir. Yəni, bu məbləğ ailə qurmuş, sonradan nigaha xitam verilməsindən dolayı olaraq ayrı yaşayan valideynlərin hər hansı birinin yanında qalan uşağa ödənilən məbləğdir. Bunun da əsas başlıca səbəbi, yəni ailə məcəlləsində də olduğu kimi valideynlər öz uşaqlarını saxlamağa borcludur. Təbii ki, istisnalar da var. Məsələn, ata şikəstdir, yəni invaliddir, ola bilsin ki, əlildir, hər hansı bir problemi var, işsizliyi ilə bağlı bir böyük bir sıxıntıları yaşayır. Lakin qanunvericidə göstərildiyi kimi, sən yəni ata işləsə də, işləməsə də bu aliment ödənilməlidir. Bunun da səbəbi nədir? Çünki orada çox cüzi bir məbləğ göstərildiyi üçün, yəni ən azından işləməsə belə hər hansı bir vasitə ilə ata dolanır. Yəni hansısa bir formada yaşayış tərzi var. Bununla bağlı o öz evladına da bağlı məsuliyyət daşımalıdır. Əslində bununla bağlı böyük bir problemlər yaşanır. Çünki bir çox demək olar ki, Azərbaycan üzrə icralarda bir çox ata ödəniş eləmir illərlə. Bu məbləğ toplanır. Ondan sonra bu məbləği təbii ki, aliment məsələsində ödənişi etmədiyinə görə problem yaranır və ata məsuliyyətdən qaçmaq məcburiyyətində qalır. Bu ilə bağlı təbii ki, bir çox inzibati tədbirlər həyata keçirilir ki, bu da öz növbəsində deməli, həm ata üçün, həm uşaq üçün mənfi psixoloji durumlara gətirib çıxarır. Əslində, çox gözəl olardı dövlət tərəfindən aliment fondunun yaradılması. Aliment fondunun yaradılması ilə bağlı, məsələn, hər bir valideyn, hər bir ana ya ata kimin qəyyumluğunda uşaq qalırsa, onlar rahat bir şəkildə, yəni müəyyən bir ödənişlə bağlı öz evladına müəyyən bir ehtiyaclarını ödəyə bilərdilər. Və bu aliment fondunun açılması ilə bağlı dövlət tərəfindən, hətta daha gözəl olardı ki, həmin o fond məcburi, icbari olaraq, belə deyim, İş yerləri açaraq həmin ataları, həmin aliment borcu olan ya anamı, ya atamı fərq etməz, həmin şəxsləri işlərə cəlb edib onları işlədərək həmin alimentin ödətdirilməsini onlara öhdəlik qoymalıdır.